güvənib ömrümün bahar çağına, mənim qar əliyən qışma gülmə. Nə edeyim, dözmədim hicran dağına, çıxıb gülə-gülə qarşıma, gülmə. Sevişli günlərim, bir anlıq yuxu, keçdi intizarla ömrümün çoxu, ürək nə çəkibsə gözümdən oxu, həsrətdən ağıran başıma gülmə. Demə ötüşübdü sevilən çağım, sönmüyüb sevgiyə hələ marağım, a mənim ümidim, arzu çırağım, gözümdən süzülən yaşıma gülmə. Kileyli, kileyli, ilk keçdi son günü quşdu, xoşbəxtlik deyilən bir uçan quşdu, sənsiz həyatımı sarayı uçdu, uçan torpağıma daşıma gülmə, uçan torpağıma daşıma gülmə.